məsələn Eldar mənim bir şeyindən xoşum gəlir. Eldar müəllim, Eldar Mansurovdan söz gedir. Məsələn mahnılar verəndə əvvəllər mənə bir neçə mahnı, yəni çox sağ olsun təmənnasız mahnını, yəni aranjmanla bir yerdə vermişdi mənə. Deyirdi, bax qızım, sən necə başa düşürsən mahnını, qəlbin səni necə qəbul edirsə, məni yaddan çıxart. Bax elə də oxu. Yəni sən mahnını özünküləşdirib oxumalısan. Əgər orada yəni ki, bəlkə burada belə bir a gedirsə, məsələn onu a oxumaq istəyirsənsə, yəni əgər qarmoniyaya uyğunsa elə oxu. Çünki sən bunu belə görürsən artıq. Yəni mən onu görə o xasiyyətinə görə məsələn o çox sevirəm Eldar müəllimi. Yəni bilirsiniz bu əla bir şey, amma elə vaxt olur ki, girirsən insan məsələn yaradıcı insana o demək olmaz dayan bunu elə, dayan onu elə. O olmur. Yəni sən dayana bilərsən, əgər xaric oxuyursansa. Dayana bilərsən, yəni sən emosiyanı göstərə bilmirsənsə. Yoxsa ki, dayan, yox, burada belə oxuma, burada belə oxu robot kimi. Mən bəstəkar nə deyirsə onu oxuyum. Axı bu mənim Mən bunu sevmirəm, bunu etmək istəmirəm. Amma məcbursan etməyə. O artıq olur robotizm, robot işi, maşın işi. Mən maşına deyək ki, oxuyuram onu, artıq mən əsəbi oluram və mən ürəkdən oxumuram və salam.